Bakıda təcili yardım maşını qəza törədib. Kanal 8 xəbər verir ki, hadisə paytaxt küçələrindən birində baş verib. Təcili yardım maşını sayrışdan işıqları yandırmadan və səs siqnalını istifadə etmədən svetoforun qırmızı işığında yol ayrıcına daxil olur. Əks istiqamətdə hərəkət etmək istəyən zaman sola dönən VAZ-2107 markalı avtomobil ilə toqquşur. Zərbənin gücündən VAZ sürücüsü xəsarət alır. Eyni zamanda hər iki maşına ziyan dəyir. Hadisə zamanı təcili yardımda xəstənin olub-olmaması barədə məlumat yoxdur.